Bir qisim insanlar var ki, qırmızı ətin sağlamlıq üçün ziyan olduğunu güman edərək ondan bir dəfəli imtina ediblər. Ancaq bu gümanda bir yanlışlıq var. Əgər digər qida məhsulları kimi qırmızı ətdən də qədərində istifadə olunarsa, onun orqanizm üçün faydalarından yetərincə bəhrələnmək olar. STV xəbərə müsahibəsi zamanı dietoloq Məhəmməd Abdullayev bildirdi ki, unutmaq olmaz ki, heyvanların bəzi hissələri var ki, onlardan istifadə həm gigiyenik, həm də dini baxımdan olmaz. Bu hissələr daha çox dırnağa yaxın olan və dəri hissələridir ki, bu hissələrdə müxtəlif bakteriyalar olur ki, bu da birbaşa olaraq insan orqanizmində xəstəliklərin yaranmasına səbəb olur. Biz heyvan ətlərini istehlak etdiyimiz zaman bunu iki hissəyə ayırırıq. Birincisi, əsas protein mənbəyi olan ətlərdir ki, hansı ki yağlı və yaxud da yağsız olan ət hissələri ola bilər və s. Bir də sub məhsullar var. Sub məhsullar nədir? Yəni ikinci dərəcəli məhsullar heyvanların daxil orqanlarıdır və s. Daxil orqanlardan bizim süfrəmizdə biz gördüyümüz daha çox qara ciyərdir, ağ ciyərdir, müxtəlif bağırsaq və yaxud da qarın qursaq hissəsindən istifadə edirik və s. qalaxır. Yəni bunun olar və yaxud da olmaz hissəsinə baxdığımız zaman burada da iki hissəyə ayırmaq məcburiyyətindəyik. Birinci hissə nədir? Biz yəni süfrəmizdə qidalanma metodumuza baxdığımız zaman daha çox mənəvi və mental qadağalar ki var, onlara riayət etmək məcburiyyətindəyik. Eyni zamanda işin bir də sağlamlıq tərəfi var. Yəni mənəvi və mental tərəfə baxdığımız zaman dinimizin nələri ki haram etdiyinə dair hissələri ki var, onlar bizim mətbəximizdə zaten olmur, biz bunları istifadə etmirik. Heyvanın həmin hissələrini və s. Bunlara əsasən birinci növbədə götürürük. Heyvanların cinsiyyət üzvləri qətiyyən yeyilməməlidir. Bununla yanaşı öddü, dalaqdır və eyni zamanda sidik kisəsidir və balalıq dediyimiz orqan var ki, bunlar qətiyyən yeyilməməlidir. Bunun yanında bir də onurğa sütununun üzərindəki piylər qətiyyən yeyilməməlidir. Çünki bu insan orqanizmi üçün, həm də maddələr mübadiləsi üçün, həzm sistemi üçün çox böyük təhlükə yarada bilər. Və bununla yanaşı yaxşı olar ki, dırnaqlara yaxın yerlərdə damarlar var ki, bunlar yeyilməməlidir və bir çox vəzlər var ki, bu da yeyilməyən vəzlərdir, onurğa beynində yerləşir ki, noxuda bənzər vəzidir, bunlar da qətiyyən və qan, peyin ümumiyyətlə qida kimi istifadə olunmamalıdır. Dietoloqun sözlərinə görə heyvanlarda hər hansısa bir daxili xəstəlik faktoru nəzərə çarpırsa və ya heyvanda hər hansısa bir dəyişiklik yaranıbsa, bu zaman həmin heyvanın daxili orqanlarından istifadə etmək olmaz. Əgər daxili orqan zədələnibsə, mütləq ki, həmin nahiyədə xəstəliyi artıq yaranıb və yaranan xəstəliyin insana keçməsi qaçılmazdır. Risk qrupu olan hissələr ki var, məsələn, yerə daha yaxın olan, dırnağa daha yaxın olan hissələrdir, heyvanın dəri hissələridir. Xüsusilə heyvanlar genetik qidalarla qidalanıbsa, bu qidaların ümumiyyətlə dərisindən qəti şəkildə istifadə etməyəcəyik. İribaş heyvanlara zaten dəriləri istifadə olunmur. Bu xırdabaş quşlara da aiddir. Həmçinin burada da dərilərindən bir mənalı şəkildə istifadə olunmayacaq. Çünki zəhərli toksik maddələr daha çox dəri altında yığılmış piy qatında toplanır və biz də onları istehlak etdiyimiz zaman bizim bədənimizə də mənfi təsir göstərə bilirlər. Eyni zamanda heyvanların mən bir qədər əvvəl sub məhsulları haqqında məlumat verdim. Heyvanların daxili orqanlarında hər hansı bir xəstəlik faktoru gözlə vizual olaraq nəzərə çarparsa, hər hansı bir təhlükəli məqam varsa, burada da heyvanın həmin daxili orqanlarını biz ümumiyyətlə istehlak etməməliyik, sağlamlığımızı diqqət almalıyıq hər zaman. Qeyd edək ki, ət məhsullarından xörək hazırlayarkən çalışmaq lazımdır ki, ətin yağlı hissəsindən istifadə olunmasın. Belə olan halda ətdən istifadə etməklə xolesterinin miqdarını aşağı salmaq mümkündür. Həmçinin ətin satışı sanitar gigiyenik tələblər çərçivəsində həyata keçirilməli və ya evlərə təhlükəsiz çatdırılması təmin olunmalıdır. Unutmayın ki, ev şəraitində ətin təhlükəsiz hazırlanması üçün ayrı löpə və bıçaqdan istifadə olunmalıdır. Bundan başqa ətin soyuducuda yerləşdirilməsi çarpaz çirklənmənin qarşısını alacaq şəkildə həyata keçirilməlidir. Qeyd olunanlar nəzərə alınarsa, ətin istehlakı zamanı əmələ gələn təhlükələr azalar və insan orqanizmi üçün bu vacib məhsuldan enerji mənbəyi kimi daha çox faydalanmaq olar.